Bakıda intihar hadisəsi baş verib. İntihar edən şəxsin kimliyi müəyyənləşdirilib. Polkovnik Hamlet Hüseynovun nəvəsi Nigar Məmmədova dünən özünü asıb. 1985-ci il təvəllüdlü Nigar Məmmədovanın atası Süleyman Məmmədov uzun müddət gömrük orqanlarında çalışıb. Nigar Məmmədova ixtisası stomatoloqdur. Özünün klinikası olub, amma daha çox bloger və şou biznes əhlinə yaxın adam kimi tanınıb. Tanınmış bloger kimi fəaliyyət göstərib, həmçinin şou biznes sayəsində də məşhur şəxslərdən olub. Onun yazdığı şiirlərə bir neçə müğənni mahnı bəstələyib. İntiharın səbəbləri ilə bağlı hələlik heç bir məlumat yoxdur.